Avropa İttifaqı İsveçdə quranik yandırılmasını pisləyib. Məsələ ilə bağlı İttifaqın xarici fəaliyyət xidmətinin yaydığı bəyanatda qeyd olunur ki, bu akt heç bir halda Avropa İttifaqının fikirlərini əks etdirmir. Quran və ya hər hansı bir digər müqəddəs kitabı yandırmaq təhqiramiz hərəkət, hörmətsizlikdir və açıq-aşkar təxribatdır. İrqçilik, ksenofobiya və dözümsüzlüyün təzahürləri Avropada yer yoxdur. Həmçinin bildirilib Müslümanların önəmli bayramı olan Qurban bayramında belə bir hərəkətin həyata keçirilməsi daha acınacaqlıdır. Avropa İttifaqı xaricdə və daxildə din və ya inanc azadlığı, ifadə azadlığını müdafiə etməyə davam edir. Qarşılıqlı anlaşma və hörmət üçün birlikdə dayanmağın və gərginliyin qarşısını almağın vaxtıdır deyə bəyanatda vurğulanır. Bəyanatda İsveçin İraqdakı səfirliyinə hücum pislənilib, Avropa İttifaqı Bağdaddakı hadisələri diqqətlə izləyir və təmkinliyə çağırır deyə qeyd olunur.